Salam əziz tamaşaçılarımız, hər birinizi xoş gördük. Mən Orxan Məmmədov. Sizinlə birlikdə bu gün bir sualımıza bir cavab verəcəyik. Elə izahına keçirəm. Yazıb ki, MS Word 2010 mətn prosessorunda Control aşağı ox düymələr kombinasiyası basıldıqda kursor hansı hərəkəti icra edir? Deməli, Belə tipli suallar, həmçinin mən e, bir dənə qayda deyirəm. Nəyin edirik? Birinci tək olan hissiyə baxırıq. Sonra onun yanına sorlaçın gətiririk. Baxıram ki, aşağı ox nə edirdi? Məndə sadəcə aşağı ox deyəndə görək nə edirdi? Ayso, aşağı ox bir sətr aşağı düşürdü. İndi control demişdik ki, onun belə deyək, e, abiyonunu böyüdür. Yəni onun əhatəsini böyüdür. İndi aşağı ox bir sətri aşağı keçirsə, yanında yəni control əlavəlayanda olurdu bir abzas aşağı. Yəni kursor növbəti abzasın əvvəlinə yerini dəyişirdi. Bir də demişdik ki, bunun yanıb birlən shift də əlavə ola bilər. Shift. Yəni bunların əvvəlinə shift əlavə olunana demişdik. Hansı düymələrin əvvəlinə shift əlavə olursa, yerini dəyişmək, keçmək sözü seçmək ilə əvəz olur. O zaman olacaqdı, bir abzas aşağı seçir. Aşağı ox, control aşağı, bir abzas aşağı, shift əlavə olursa, olur birza abzas aşağı seçir, qeyd edir yəni amma shift yoxsa control aşağı, bir abzas aşağı keçir. İndi keçirik növbə çalara. Yazılıb ki, aşağıdakı alqoritm üçün blok sxem qurduqda şərt blokundan ən azı neçə dəfə istifadə olunacaq. Bu bunu mən qaydasını demişdim ki, əgər sağ tərəfdə duran ədədlər burdakı ədədinə, burada onu dəyişənlə ifadə ediblər, məsələn B olmasın, hamsını olsun 2, fərqi yoxdur. Bunlar hər üçü eynidirsə, şərt blokunu 2 dəfə qururuq. Yox, bunlardan biri fərqlənirsə, o zaman 3 dəfə qorur. Bunun səbəbi nədir? Gəlin baxaq. Ba bir də şərt bloku quran burda. Ba şərt bloku. Məsəl üçün yazıram ki, A böyükdürsə B-dən. Mənnə समान hənlənəcəm. A həqiqətən B-dən böyük olanda. Bəs nə zaman yoxlanacağam? Yəni şərt ödənməyəndə. Yəni ya A kiçikdir, ya da A, e, daha doğrusu, ya B A-dan kiçikdir, ya da B A-ya bərabərdir. Yəni fikir verin, burdakı ədəd eynidir deyə hər ikisində. Mən götürüb bu ikisini bir dənə şərt blokuna yoxlaya bilirəm. Yəni hərənə vaxt gedirəm yuxarıdakı şərt ödənəndə, yoxsa nə vaxt gedirəm aşağıdakı? Bu bərabər deyə də həmişə ayrıca bir şərt qururuq nəyə görə? İndi deyək ki, A B-dən böyükdür. Bəli, hərənə getdik, alqoritm bitdi. Məsələ həll elədik, bitdi. Bunun yoxlan gedənsi var. İndi yoxlama gedirsə, ya B A-dan kiçikdir, ya da B A-ya bərabərdir. İndi kiçikdirsə yoxlan gəlirəm, burada bir dənə mütləq şərt qoymalıyam ki, görüm həqiqətən B A-ya bərabərdir, yoxsa B A-dan kiçikdir. Yoxlayıram ki, A B-yə bərabərdimi? Bu hər nə gedirsə, deməli A B-yə bərabərdir. Yoxlan gedirsə, sonda bir seçim qalır, deməli B A-dan kiçikdir. Fikir verin, burdakı 3 üç, ədədin 3-ü də eynidir deyə, ikincidən şərt bloku vəsiyə həlan o zaman gedirəm ki AB-dən böyükdür. Yoxlan o zaman gedirəm ki ya AB-yə bərabərdir ya da AB-dən kiçikdir. E, Hətta AB-dən kiçikdir. Onu necə yoxluyuram? -dən Bir dənə bərabərlik şərtini qoyuram ki AB-yə bərabərdimi? Hə olsa zaten bərabərdir. Bunu həll eləyəcəm burdakını. Yoxlan gedirəmsə də ki deməli AB-dən kiçikdir. Yəni burdakı ədədlərin üçünün də eyni olması bizə 2 dənə şərt qoymağa kifayət etdi. Amma yox bunlardan biri fərqlənərsə, məsələn bu C olsaydı artıq mən belə elə bilməzdim. Gəldim a-nın c-dən böyüklüyünü, a-nın b-dən kiçikliyini, a-nın b-yə bərabər olduğunu məsəl üçün yoxlayacağıq. Hətta orada a-nın c-yə bərabər olmağını yoxlayacağıq və ki də c-yə də bərabərdir, deyək ki. Ona görə cavab olur a variantı. Keçək növbəti sualımıza. Yəni burada oldu cavab 2 dənə, çünki hər üçü hər üçü eynidir. Keçək növbəti suala. Deməli yazır ki, uyğun gəlməyəni seçin. Yəni burada 5 dənə variantdan biri o birsirlərə uyğun deyil. Yazır xarici yaddaş, daimi yaddaş, əməli yaddaş, birinci səviyyəli keş yaddaş ikinci səviyyəli kəş yaddaş. Mən baxıram ki, daimi yaddaş ROM-dur. Əməli yaddaş RAM-dır. Birinci səviyyəli kəş yaddaş ikinci səviyyəli kəş yaddaşdan da kartın üzərinə yerləşir. Biz demişdik ki, yaddaş qurğularının hansılarsa ana kartın üzərinə yerləşirsə, onlara deyirik biz daxili yaddaş qurğuları, düzdürmü? Məsəl üçün hard disk daxili yaddaş qurğusudumu? Xeyr. Hard disk daxili yaddaş qoruxusu deyil, çünki hard disk, yəni sərt disk ana kartın üzərinə yerləşmir. Çox tələbə bunu qarışdırır ki, və deyir: "Ay müəllim, hard disk e, sistem bloku içində yerləşir, daxilində yerləşir." Xeyr. Daxilində yerləşdirsə sistem bloku bizə sistem bloku lazım deyil, bizə ana kart lazımdır. Ana kartın üzərinə yerləşən yaddaş qorquklar daxilidir. İndi ROM daimi yaddaş qoruxusu da daxilidir. Əməli yaddaş RAM ana kartın üzərinə yerləşir, daxilidir. Birinci səviyyəli kəş yaddaş ana kartın üzərinə yerləşir, daxilidir. İkinci səviyyəli çəkiyataş ana kartın üzərində yerləşir, daxilidir. Demə bir dənə qalır A. Bu xarici yataş qurğusu bunlardan fərqlidir, çünki bunlar hamısı daxilidir, bir dənə bu xaricidir. İndi keçək növbəti suala. Yazıb ki, Excel-də yeni işçi vərəq əlavə etmək üçün hansı düymələrdən istifadə olunur? Bunu biz keçmişik ki, yeni işçi vərəq Shift F11 düyməsi ilədir. Exceli Exceli məsəl üçün açaq. Baxın. Burada Excel-də yeni iş cədvəli əlavə edə bilirdik. Home tab-ından Insert-dən Sheets qrupu Insert aləti. Və burada Insert Sheet. Və ya buradan əlavə edə bilirdik. Və ya bunun qısa yolu nə idi? Və burada Insert Sheets-in qısa yolu. Shift F11 düyməsi dörd Sheets qırağında açıldı. Shift F11. Deməli Shift F11 basdıqda yeni iş cədvəli Excel-ə əlavə olunur. Keçə növbəti suala. Yazıb ki, sənədi cədvəl əlavə edərkən ortaya çıxan tam vərəqlər Səhnə cədvəl əlavə edərkən ortaya çıxan tab və rəklər hansılardır? Dizayn, bir də layout. Cədvəl əlavə edəndə. Məsəl üçün e, biz diaqram da əlavə edirdik. Diaqram əlavə edəndə çıxırdı: dizayn, layout, format. Bir də demişdik ki, yeganə diaqramı idi ki, orada həm də nə açılırdı? Exce sənədi açılırdı. Bir dənə yəni, diaqram əlavə edəndə Word-ə həm də Exce sənədi açılırdı. Olur dizayn, layout, format. Am yəni, burda cədvəl deyirdiyə cavab olur A variantı. Kitə növbətsu alır. Reyni zəhnə. Yazıb ki, verilmiş şəkli əsasən neçə vərəq çap olunur. Baxıram ki, məndə demişdik, hansı hissələr vacibdir. Bura vacibdir. Bura vacibdir. Bura. Burada uncollected olsaydı bura vacib olaca idi, amma hal-hazırda bura vacib deyil, çünki collecteddir. Bir də bura vacibdir. 1-ci tapiram səhifələrin sayını. 1-dən 10-a qədər 10 səhifə, 11-dən 20-yə qədər də 10 səhifə. Eləyir ümumi 20 səhifə. İndi çox adam deyir ki, müəllim, niyə 11-dən 20-yə qədər 9 səhifədir? Biz demişdik, 11-dən 20-nə özü daxildir. Yəni o zaman 10 səhifə olur. 20 - 11 + 1 edir 10. Ümumi 20 səhifə var. Demişdim ki, bunu rahat həll etmək üçün baxırıq bura. One sideddirsə, ümumi səhifə sayını, yəni 20-ni 20, 20 səhifəyə bölürük birbaşa burdakı ədədə. 8-ə. Yenidirəm. Demişdik ki, burada uncollected yoxdursa və burada one sideddirsə, birbaşa səhifə sayını bölürdük burdakı rəqəmə. Yox, əgər burada boss side olsaydı 200lü. O zaman 20-ni nəyə böləcəydik? 8-i 2-yə vuracağıdıq birinci, çünki boss side. 1A4-ün bir, bir üzünə 8 səhifətsə, boss side deməkdir 200dür. Hər üçünə çap eləyəcək. Deməli bir üzünə 8, o birsinə 8, 16. 20-ni 16-ya böləcəydik. Nə vaxt? Burada boss side olsaydı. Amma one side-də 20-ni birbaşa bölürəm 8-ə. 20-ni 8-ə bölürəm. 2 dəfə 8 edir 16. 26-dən 6 çıxıram, qalır 4. Demişdik, əgər burada qalıq qalırsa, çünki 4-ü 8-ə bölmür. Qalıq nə qalırsa qalsın. Burdakı qismətin üstünə 1 gəlirik. Bu deyilir 3. Tapdıq ki, bir nəfər üçün 3 dənə vərəq lazımdır. 3 dənə vərəq. Və demişdik, ən axırda ümumi vərəq sayı vurulur kopya sayına. 3-ü də 3-ə vuranda eləyir 9. Cavab olur B variantı. Növbəti sual deməli yazıb ki, alqoritm fraqmentinin icrası nəticəsində a dəyişəninin hansı qiyməti çap olunur. Gəlin baxaq. a 243-dür. Yazıb a bərabər 9 üstə gəl a bölünsün 3. 243-ü bölürəm 3-ə. Eləyir 81. 9 üstə 81 gəlirəm, elə 40. Nə üzr istəyirəm, 90 üstü 40 nə edəsəm. Gəl yoxlayıram. 90 27-dən böyükdürmü? Bəli, 90 27-dən böyükdür. Qalxıram yuxarı. Təsən a bərabərdir. 9 üstə gəl bu dəfə a-nın yeni qiyməti 90/3. 90-nı 3-ə bölürəm, eləyir 30. 30-nu da 9 gəlirmi deyilir? 39. Gəl burda tərzəm elə şərtin yerinə qoyuram, yoxlayıram. 39 27-dən böyükdürmü? Bəli, böyükdür. Yenə fırlanıram. a bərabərdir. 9 üstə gəl a/3. a-nın qiyməti nə çıxdı məndə? 39. 39-u 3-ə bölürəm, eləyir deməli 13 büt elir 22. Və gəl yoxlayıram. 22 27-dən böyükdürmü? 22 27-dən böyükdürmü? Xeyr, o zaman çapə gedir 22 cavab olur. Keçə növbə çalara. Yazılıb ki, şəbəkəyə ötürülməzdən əvvəl verilənlər elə kodlaşdırılır ki, informasiya həcmi 25% artır. Yəni mən nə informasiya göndərirəmsə göndərirəm, həcmi 25% artacaq. Ya bunu 125% hesablayacaq, ya da Bizə verilmiş həcmin 25%-ni tapıb üstünə gələcək. Bir əgər informasiya şəbəkəyə nötürmə sürəti saniyədə 5 MB olarsa, 2 həcmi 80 MB olan faylı kodlaşdırdıqdan sonra ötürmək üçün neçə saniyə vaxt lazım olar? Gəlin baxaq. İndi mənim həcmim 80 MB-dır. 80 vur 25 böl 100. 80-in 25%-ni tapırıq. Bunla bu gedər. Ya ilə 25 gedər bir başa. Qalar 4. 80-i də 4-ə bölərəm, qalar 20. Tapıram ki, 80-in 25 faizi 20 MB eləyir. Yəni 80 MB-lı faylın 25 faizi 20 MB. Mənə deyir, artır. Artırsa 80 üstün 20 gələcəm. 80 üstün 20 qalməyir 100. Deməli tapdım ki, 80 MB-lı fayl 25 faiz artıranda 100 eləyir. Və deyir, saniyədə 5 MB olarsa. Bu çox rahatdır. Yazıram 1 saniyədə Ana məsul problemi adır. Hə, 1 saniyədə 5 MB olarsa, 100 MB-lıq faylı neçə saniyə ötürər? Bittim. 5x = 100 x = 20. Gəlib tapdım. 20 saniyə ötürəcək. Cavab olar A variantı. Yazılıb ki, tətbiqi proqramları seçin. Mətn redaktoru tətbiqi proqramdır. Arxivatorlar hansına aiddir? Sistem proqram təminatının servis qollayıtdı. Antivirus sistem proqram təminatının servis qollayıtdı. Translator hansıydı? İnstrumental. Elektron cədvəllər hansıydı? Tətbiqi. Yəni məsəl üçün Excel, Lotus Quattro Pro. Tərcümə proqramları da tətbiqi. Cavab olur 1 5 6. Keçən növbəti suala. Fayl adı bu olan, yəni hansı fayllar ad maskasına uyğun deyil, yəni bunlardan hansı buna uyğun deyil. Deməli baxırıq. A variantında yazır ki, B-yə qədər ulduz. Biz bilirik ki, ulduz istənə qədər simvolu əvəz eləyir. B-yə qədər ulduz h-nı inə əvəz eləyib. Bu düzdür. X-nı 7 arasında bir dənə sual işarəsi qoyuruq. Bilirik ki, sual işarəsi ancaq bir dənə C-yə əvəz eləyir. İndi bilmirik ki, bu x-nı bu 7-dir, bu 7-dir, bu 7-dir. Bunu hardan bilərik? Bunu əslində bu dəqiqə bilə bilmirik bu variantda niyə? Çünki 7-dən sonra ulduz qoyub. Bizim şimisi rahatlaşdırır. Bel, qardaş, fərqi yoxdur. İstir bu 7 olsun, istir bu 7 olsun, istir bu 7. -də. Mən bundan sonra ulduz işarəsi qoymuşam. Yəni hətta bu axirinciyə 7 olsa belə. Burada cavab yanlış olardı. Niyə? Çünki x ilə bu 7 arasında fikir verən 2 dənə simvol var. Və ya bu 7 olsaydı yenə səhv olar, çünki burada 2 dənə simvol var. Bəyəq 3 dənə idi, burada 2 dənə. Burada sual işarəsi bir simvol əvəz edir. Ona görə mən baxıram ki, x ilə 7 arasən bir simvol qoyulsa, deməli bu 7-dir. Sadəcə təhlükə bundan sonra yaranır ki, burada iki rəsim simvol var. Ulduz qoyub deyə bu iki rəsim simvola vəselət. Tərcümə bitdi. Nöqtə, ulduz C, C-yə qədər d ilə o var. Ulduz kiçinə əvəz eləyir. C-dən sonra da x var. Sual şərti x-na vəselət. Deməli bu doğrudur. Bizə uyğun deyilir istəyir. Yenə baxıram. Bunları silək. Yazıb ki 7-yə qədər ulduz İndi mən bilmirəm hansı 7-dir. Baxıram ki, 7-dən sonra bir dənə 7 yazıb. Bu 7-dən sonra 7 olmadığına görə, deməli ya bu 7-dir, ya da bu 7-dir. Düzdürmü? Amma indi mən hardan bildiram ki, bu 7-dir söhbətkidir. Çünki 7-dən sonra 7 yazıb yanırdan sual işarəsi qoyub. Deməli, ən axırda mütləq bir dənə sual işarəsi var. Deməli, o sual işarəsi buna əvəz eləyir. Yəni söhbət bu 7-dən gedir, bax burdan. Və ondan əvvəl hamsını oldu əvəz elədi. Sual işarəsi gəlib buna əvəz eləyir. nöqtə h-nın ortasına iki dən simvol var, ikidən sual işarəsi qoyub. Bu da düzdür. Baxıram C-yə. Bunları silim. Aha. h-nın yətdə arasında ulduz qoyub. h-n yətdə arasında ulduz qoyub. Fə. nöqtə gəldi yətdən sonra. Mən bu yətdən gedir söhbət. Ulduz hamsinə vəz ələrdi. Nöqtə C-dən əvvəl ulduz qoyub. İki dən simvola vəz ələrdi ulduz. C-dən sonra sual qoyub h-nə vəz ələrdi. Bu da doğrudur. Baxıram D variantına. Yazıb ki, B-dən əvvəl uldu. Ulduz hınan inəvə zələd. B ilə 7 arasını sual işarəsi var. İndi bura baxın. Məndə B ilə 7-ni burada mənim elə bir şansım yoxdur ki, bu birsə 7-ni götürüm. Çünki 3-lə 7-ni üçünə qoyub. Və deyir ki, B-nə 1-ci yətdə arasında sual işarəsi var. Yəni bir simvol əvəz edir. Amma burada bizdə 2 nə simvol var. Deməng bu yanlışdır. Burada 2 nə sual işarəsi olmalı idi. Cavab olubdur. E və ayatı dəqiq uyğun gələr. İnşallah baxaq. 7 ilə i arasına 3-dən simvol qoyub, 7 ilə i arasına 1, 2, 3-dən simvollar cavabdır. Cavab olur d variantı. Keçirək növbəti sualımıza. N düyməsi hansı funksiyanı yerinə yetirir? N düyməsi nəyi yerinə yetirir? Cənətdə, sənətdə. Cari sətrin sonuna keçir. Yəni sətir var, kursor burdadır deyək. N-i basana gəlirdi bura. Yaxşı. Bədin görüm, bəs Control End nəyidir? Control End Control end sənədin sonuna keçirdi. Sənədin sonu. Bunun əvəlinə bir dənə Shift əlavə etsəm, yəni Shift Control end. Bu zaman olurdu sənədin sonuna qədər seçir. Çünki Shift əlavə olursa, seçmək, qeyd etmək qar. Cavab olur C variantı. Yazıb ki, printer çap sürəti saniyədə 1 kilobayt təşkil edir. Yəni printer 1 saniyədə 1 kilobaytlıq informasiyanı çap edə bilər. Daha sonra yazıb əgər hər vərəqin hər sətrində 32 simvol. Düsturumuz sətir vur simvol vur səhifə bərabərdir həcmdir. Hər sətrində 32 simvol. 32 vurulsun. 64 sətir. Vur 64. Və 50 vərəq. İndi mən baxıram ki, mənə 50 vərəq yazılıb. Mənim düsturum nə idi? Sətir vur simvol vur səhifə. 50 vərəqi mən nə edəcəm? Səhifəyə çevirəcəm. Bir vərəqdə 2 səhifə olduğuna görə 50-ni də vuracam 2-yə. Bunu bel oldu. 2 İndi bunu mən həcmin baytına tapıram. Çünki mənə ASCII-nin kod yazmıbdı, hə? E, ASCII-nə götürürəm. Biz demişdik ki, əgər ASCII və Unicode-la mən hər hansı bir misal hesablayıramsa, bayt həcmini baytdan tapıram. 2 e, 32^5-dir. 64 2^6-dır. Elə birbaşa yazıram vur 2, e, 2-ni mütləfa keçirəm də. Zaten quruqların yer dəyişən asil dəyişir. Vur 50. İndi mən bu hasilini aynən tapırdım. Bu hasili tapırdım baytın. Amma məndə printer çap sürəti kilobaytla. Deməli baytdan kilobayta keçəcəm. Böləcəm, birbaşa bir keçəcəm də yəni. Böləcəm 2^10-a. Baytdan kilobayta keçəndə 2^10-a bölürük. İndi 2^5, 2^6 eləyir, 2^11. Burda da bir dənə 1 var görünməs. Eləyir 2^12. 2^12-ni 2^10-a böləndə yuxarıda qalır 2^2, yəni 4. Nə etdim? 2 üstü 5 vur 2 üstü 6 vur 2 üstü 1 elədi 2 üstü 12. 2 üstü 12-ni böldüm 2 üstü 10-a. İxtisar apardıqda elədi 2 üstü 2 yuxarıda 2 üstü 2 qaldı. O da elədi 4. 4 də 50-yə vuranda nə çıxıb eləyir? 200. Demə bu oldu 200 kilobayt. Bəs nə cavab yenə 200? Nəyə görə? Çünki printer çap sürəti 1 saniyədə 1 kilobaytdır. Mən üçün tənasıb qurduram. Deyirəm 1 saniyədə 1 kilobaytdırsa bəs 200 kilobaytə nə saniyə olar? Elə 200 saniyə. Elə olur 200 saniyə. Cavab yani olur 200 saniyə. Deməli yazılıb ki, aşağıdakılardan hansı informasiya daşıyıcısı deyil? Növbəti sualımız budur. Aşağıdakılardan hansı informasiya daşıyıcısı deyil? İnformasiya daşıyıcısı odur ki, biz onun içərisinə informasiya yazırıq və yanımızda apara bilərik. Disket informasiya daşıyıcısıdır. Çünki əbəllər flashcard həvəsinə istifadə olunurdu. Yəni flashcard, SD kart həvəsinə istifadə olunurdu informasiya daşıyıcısıdır kitab informasiya daşıyıcısıdır çünki içərisinin informasiya olur. Qələm informasiya daşıyıcısı deyil, yazmaq üçündür. Video plata görüntünü təqdim edir, informasiya daşıyıcısı deyil. Sərt disk nədir? Hard disk. İnformasiyanı içərisinə yazırıq və kompüterin içərisinə daşıya bilərik. Deməli, informasiya daşıyıcısıdır. Xəritə də informasiya daşıyıcısıdır çünki içərisində informasiya daşıyır. ISO bu da daşıyıcı. Belə. Bax bu da oldu bizim informasiya daşıyıcılarımız. Yəni 1, 2, 5 və 6. Və burda daşıyıcı olmayanlar deyir. Mən daşıyıcıları götürdüm. Daşıyıcı olmayanlar 3, 4-dür. Cavab olur 3, 4. Ay sonra mən çaşıq daşıyıcıları götürdüm. Məndə o tələbə simptomuna qoşuldum. Daşıyıcı deyil, deyir, amma daşıyıcı götürürük. Cavab olur 2, 4. Belə, bu da oldu bizim qızıl qaydalarımız. Sualları bu günlük bu qədər. Kanala, kanala abunə olub videoları bəyinə paylaşmağınızı xahi min ki, daha çox insan bu dərslərdən yararlansın.